Ermənistanda baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyan İrəvanın Şengavit administrativ dairəsində təbliğat yürüyüşü keçirib. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, yürüyüşdə onun bir sıra tərəfdarları iştirak edib. Bugün seçici qarışıqlığı ilə məşğul olanların gələcəyi yoxdur. Hər kəsə xəbərdarlıq edirəm deyə Paşinyan əleyhdarlarını da xəbərdarlıq etməkdən çəkinməyib. Qeyd edək ki, yürüyüşdə Paşinyanı xeyli polis və təhlükəsizlik əməkdaşı müşayiət edib.